Azərbaycan Respublikasının konstitusiyasına təklif edilən 26-cı dəyişiklik yeni maddənin əlavə edilməsi ilə bağlıdır. Referendum aktının layihəsində təklif olunan düzəlişlərə əsasən konstitusiyaya aşağıdakı məzmunda 110 birinci maddə əlavə edilir. Maddə 111. Dövlətlərarası və hökumətlərarası beynəlxalq müqavilələr bağlamaq hüququnun verilməsi. Azərbaycan Respublikasının prezidenti dövlətlərarası və hökumətlərarası beynəlxalq müqavilələr bağlamaq hüququnu vitse-prezidentə, Azərbaycan Respublikası Nazirlər Kabinetinin üzvlərinə və Azərbaycan Respublikası prezidentinin müəyyən etdiyi digər şəxslərə verə bilər. Dəyişikliyin önəmi nədən ibarətdir? Dövlətin adından beynəlxalq müqavilələr bağlamaq səlahiyyətinin kimlərə verilməsi məsələsi beynəlxalq müqavilə hüququna dair Viyana konvensiyasında öz əksini tapıb. Həmin sənədə görə dövlət başçıları, hökumət başçıları, xarici işlər nazirləri, diplomatik nümayəndələrin rəhbərləri, dövlətlərin beynəlxalq təşkilatlardakı təmsilçiləri dövlətin adından müqavilə imzalaya bilərlər. Yəni söhbət konstitusiyanın beynəlxalq konvensiyaya daha çox uyğunlaşdırılmasından gedir. Bu baxımdan düşünürəm ki, konstitusiyaya təklif edilən bu düzəlişlərə Azərbaycan vətəndaşları hə deyəcəklər.